Azərbaycan Respublikasının Konstitusiyasına təklif edilən 20-ci dəyişiklik 100-cü maddə ilə bağlıdır. Bu maddə Azərbaycan Respublikasının prezidentliyinə namizədlərə aid tələblər adlanır. 100-cü maddə bir hissədən ibarətdir. Referendum aktının layihəsində təklif olunan düzəlişlərə əsasən 100-cü maddədən yaşı 35-dən aşağı olmayan sözləri çıxarılır. Nəticədə Konstitusiyanın 100-cü maddəsi bu məzmunda olur. Azərbaycan Respublikasının ərazisində 10 ildən artıq daimi yaşayan, seçkilərdə iştirak etmək hüququna malik olan, o cümlədən ağır cinayətə görə məhkum olunmayan, başqa dövlətlər qarşısında öhdəliyi olmayan, ali təhsilli, ikili vətəndaşlığı olmayan Azərbaycan Respublikasının vətəndaşı Azərbaycan Respublikasının prezidenti seçilə bilər. Bu mühüm dəyişikliyin önəmi nədən ibarətdir? Siyasi iştirakçılıq baxımından yanaşsaq, seçkili vəzifələrə məhdudlaşdırıcı normalar, o cümlədən yaş məhdudiyyətlərinin qoyulması əslində ədalətli sayıla bilməz. Çünki həm fərdin hüquq və azadlığının məhdudlaşdırılmasına səbəb olur, həm də xalqın seçmək hüququna müdaxilə edir. Avropa Şurasının Venesiya Komissiyasının 52-ci plenar iclasında seçki məsələlərində ən yaxşı təcrübələrlə bağlı gəlinən qənaət də bundan ibarətdir ki, yalnız spesifik yüksək vəzifələr üçün yaş tələbi müəyyən edilə bilər və bu tələbin 25 yaşdan aşağı olmaması tövsiyə edilir. Yəni, yaşın 30 və ya 35-dən yuxarı olması heç də şərt deyil. Nəzərə alsaq ki, həmin yüksək vəzifələr üçün ali təhsil tələbi var, bu halda 18-20 yaşlarında gənclərin həmin vəzifələrə seçilmə imkanları da məhduddur. Seçkili vəzifələrə yaş senzinin olmamasına Almanya, Fransa, Norveç, Finlandiya, Avstriya, Danimarka, Estoniya, İngiltərə və digər qərb ölkələrində də rast gəlmir. Bu baxımdan düşünürəm ki, Azərbaycan Respublikasının Konstitusiyasına təklif olunan bu mühüm dəyişikliklərə Azərbaycan vətəndaşları hə deyəcəklər.